Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Nailə İslamzadə sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. TikTok Instagram hesabında illər əvvəl çəkilən fotosunu paylaşıb. Onun görüntüsü 35 il əvvəl lentə alınıb. Hazırda 61 yaş olan İslamzadə şəklinə bu sözləri də əlavə edib. 35 il bundan əvvəl zaman su kimi axıb gedir. TikTok'un bu paylaşımı sosial şəbəkə izləyiciləri tərəfindən maraqla qarşılanıb.